Amerika Birleşmiş Ştatları dünya ölkələrini Rusiyanın silah bazarından çəkilməyə çağırır. Birleşmiş Ştatların dövlət katibi Antony Blinken Amerika və Hindistan arasında keçirilən danışıqların yekunlarına dair açıqlamasında bu tələblə çıxış edib. O bildirib ki, Rusiya silahının əsas ixracatçısı Hindistana qarşı mümkün sanksiyalardan bağlı qərar hələ verilməyib. Ancaq statistika göstərir ki, Rusiya qlobal silah satışının təxminən 20%-ni təşkil edir. Yəni Birleşmiş Ştatlardan sonra dünyanın ikinci ən böyük silah ixracatçısıdır. Hərbi ekspert Şair Ramaldanov deyir ki, Birleşmiş Ştatlar bu bəyanatla silah bazarındakı ən böyük rəqibini zəiflətmək, Rusiyanın müştərilərini öz tərəfinə çəkmək istəyir. Bu situasiyada bazar tələblərinə görə ən münasib qiyməti təklif edənə daha çox müraciət olacaq. ABŞ-ın hansı dövlətlərə təsiri olacaqsa, o dövlətlər ola bilsin ki, bu addımı müvəqqəti şəkildə alsınlar. Əgər təsiri az olacaqsa, məsələn Hindistanı bilirik, indi bu saat bu söhbətlər gedir. Ancaq Hindistan hələ də öz dövlət maraqlarını üstün tutaraq məhz cavablarını bununla bağlı, addımlarını bununla bağlı atır. Burada nə hansı mexanizm ola bilər? Əgər ABŞ hansısa ölkəyə Rusiyadan əvvəl alınan yerdəki müqavilələri pozmaq üçün belə deyək, razılığa gələ bilsə, təbii ki, onlar nəcə təklif eləməlidir. 2016-2020-ci illər arasında Moskva 45 ölkəyə 28 milyard dollarlıq silah satıb. Rusiya silahının təxminən 90%-ni 10 ölkəyə ixrac edir. Onun ən böyük müştərisi Hindistan son 5 ildə Rusiyadan 6,5 milyard dollarlıq silah alıb. Hindistanın ümumi silah idxalının yarısı Rusiyadan gəlir. Stokholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutunun məlumatına görə, Çin 5,1 milyard dollardan Rusiya silahlarının ikinci ən böyük alıcısıdır. Ondan sonra Əlcəzair, Misir və Vietnam gəlir. Mütəxəssislər isə Rusiyaya iqtisadi yox, daha çox siyasi addımlar atılmalı olduğunu düşünürlər. Çünki rəsmi Moskvanın ən çox silah ticarəti apardığı iki ölkə, Hindistan və Çin, müstəqil siyasət yürüdən dövlətlərdir. Bu baxımdan Amerikanın çağırışının effektiv olacağı gözlənilmir. Biz pandemiyadan öncəki Rusiyanın ixrac göstəricilərinə baxsaq, bu təxminən 400 milyard dollardan çox vəsait idi. Bu baxımdan Rusiyanın silahdan əldə etdiyi gəlirin onun ümumi ixracındakı payı 2%-ə yaxındır. Bəlkə də ilk baxışdan bu qədər yüksək göstərici deyil, amma nəzərə almaq lazımdır ki, hazırda Rusiya iqtisadiyyatının demək olar ki, bütün sektorlarına sanksiyalar tətbiq edilir. Bu baxımdan məncə ən azı hər milyon dollar, hətta 1 milyard dollar belə artıq Rusiya iqtisadiyyatı üçün həyati əhəmiyyət kəsb edir. Bu baxımdan əlbəttə Rusiyanın potensial olaraq bu gəlirlərdən məhrum olması iqtisadiyyat üçün ciddi itki deməkdir. Ekspert onu da əlavə etdi ki, Rusiyanın silah bazarına möhtac qalan ölkələr daha çox başqa alternativləri olmadığı üçün bu addım atırlar. Belə ki, silah ticarətinə görə lider olan Birləşmiş Ştatlar istənilən ölkəyə silah satmır. Digər tərəfdən Amerika silahlarının qiymətləri aşağı büdcəli ölkələrin cibinə uyğun gəlmir. Göstəricilər və mütəxəssislərin fikirlərindən belə aydın olur ki, Rusiya bazarına bərabər qiymət və keyfiyyətdə silah bazarı olsa, ölkələr Rusiyadan silah ticarətindən müəyyən qədər uzaqlaşa bilər.